Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin yanında Meşələrin İnkişafı Xidmətinin Şamaxı Regional Meşə Təsərrüfatı Mərkəzi sahibkarların baş ağrısına çevrilib. Ərazidə yerləşən i yaşay evlərindən qanunsuz pul tələb etmə halları iş adamlarını artıq tənqidə gətirib. Bu barədə edilən şikayətlər Ekologiya və Təbiət Sərvətlər Nazirliyində araşdırılaraq Baş Prokurorluğun Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə göndərilib. Sahibkarların bildirdiyinə görə, Şamaxı Regional Meşə Təsərrüfat Mərkəzinin direktoru Əfqan Qəribov eyni zamanda yaşlılıqların da qəminə çevrilib. Nadir meşə ağacları olan qoz, fıstığı və qırmızı pal ağaclarını oduncaq və tikinti materialları kimi doğratdırıb bir maşınını 1500 manatdan 5000 manat aralığında satdırır. Bu işdə ona ekologiya və təbiət sərvətlər nazirliyində işləyən həmsi Cəpar Qarebov və Departament rəhbər vəzifəsində çalışan tələbə yoldaşı Namik Xıdırov himayədarlığı edir. İş adamlarının ideyasına görə, İsmayıllı meşələrində çoxlu sayda kömür yataqları da mövcuddur. Eyni zamanda meşə torpaqlarının daşınaraq satılması ilə bağlı da xeyli faktlar var. Eləcə də meşə zolaqlarında narkotik bitkilərin becərilməsi barədə də məlumatlar var. Ötən il bu barədə İsmayıllı polisi əməliyyat keçirib və iki nəfər həbs edilib. Amma nədənsə təsarrufat mərkəzinin əməkdaşları cəzalanmayıb. İsmail rayonunda narkotik bitkilər becərən şəxs saxlanılıb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən Müzəffəran kənd sakini Elvin Məcidov saxlanılıb. Davam etdirilən tədbirlərlə onun narkotik vasitəni Qalıncaq kəndindəki meşəlik ərazidəki becərdiyi məəni edilib. Polis əməkdaşları tərəfindən həmin yerə baxış keçirilən zaman ümumilikdə 474 ədəd çatəna bitkisinin şitləri aşkar olaraq götürülüb.